Hər vaxtınız xeyr. İctimai televiziyaya baxırsınız. Kristal Holdan yayımda əlaçı verilişidir. Əsas tərəfdaşımız Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyidir. Məktəblilər üçün ölkənin əsas bilik yarışması əlaçıda bugün növbəti seçim oyunudur. Bu verilişin qalibini superfinalda çempion adı uğrunda mübarizə gözləyir. Çempiona xüsusi hədiyəni isə Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi təqdim edəcək. Mövsüm boyu bizə ev sahibliyi etmiş Dəniz Kənarı Bulvar İdarəsinin ərazisində yerləşən Crystal Hall-un əməkdaşlarına da təşəkkür edirik. Gəlin, bugünkü seçim oyuna qatılan məktəblilərlə tanış olaq. Ağsudan Turqut Babalı. Hər kəs salam. Mən Ağsu şəhər Polad Mirzəyev adına 5 saylı tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Buradan məni dəstəkləyən valideynlərimə, müəllimlərimə və sinif yoldaşlarıma salamlarımı göndərirəm. Hər kəsə uğurlar. Gədəbəydən Fatimə Allahverdiyeva. Hər kəsə salam. Mən Şəhid İlham Əliyev adına Gədəbəy şəhər 1 saylı tam orta məktəbi təmsil edirəm. Məni atdığım hər addımda daim dəstəkləyən valideynlərimə, müəllimlərimə və məni dəstəkləyən hər kəsə öz dərin təşəkkürümü bildirirəm. Hər kəsə uğurlar. Əminəm ki, bugün hər birimizin yaddaşında əvəz olunmaz bir gün kimi qalacaq. Elə də olacaq. Balakəndən Ülvi İbadov. Hər kəs salamlayıram. Mən Nizami adına 1 saylı tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Əlaçda keçən mövsümdə iştirak etmişdim. Bu mövsüm üçə diploma aparmaq üçün gəlmişim. Xoş gəlmişsiniz yenidən, Ülvi. Tərtərdən Nilufər Zeynalzadə. Salam, mən Tərtər rayon Sabir Paşayev adına Multukənd tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Əlaçı televiziya verilişinin əvvəlki mövsümündə də 10 sinif şagirdi olaraq iştirak etmişəm. Bu ildə öz iştirakımı layiqincə tamamlamaq niyyətindəyəm. Mən dəstəkləyən hər kəsə salamlarımı göndərirəm, oyuncu aparsın. Xoş gəlmişsiniz yenidən, Nilufər. Tovuzdan Qorqud Sadıqov. Hər kəs xoş gördük. Mən Tovuz rayon Araz Hüseynov adına tam orta məktəbdən gəlirəm. Buradan məni dəstəkləyən hər bir kəsə, başda valideynlərim və məktəbimizin direktoru Xəyal müəllim olmaqla salamlarımı göndər və təşəkkürlərimi bildirirəm. Ağdamdan Rizvan Bəbirli. Salam, mən Ağdam rayon Qasımbəyli qəsəbə tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Burada iştirak etmək arzum olub və bu arzumu gerçəkləşdirmək üçün şadam, hər kəsə uğurlar. Həmişə arzularınıza çatasız, Rizvan. Bərdədən Afət Nəsibova. Mən Bərdə şəhəri Nizami Gəncəv adına 2 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Hər kəsə uğurlar arzuluyum. Tərtərdən Şəhlan Məmmədli. Hər kəs salamlayıram. Mən Qəhrəman Tərtər rayonunun Azad Qaraqoyunlu kənd Şükür Rəhmov adına tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Burada mən dəstəkləyən, hər zaman yanımda olan məktəb kollektivinə, dostlarıma və müəllimlərimə sonsuz təşəkkürlərimi bildirirəm. Bütün iştirakçılara uğurlar və demək istəyirəm ki, bu sadəcə bir oyundur. Nəticə nə olursa olsun, hər zaman gülümsəyək. Düzdür, mən də sizinlə razıyam. Və gülümsəmək sizə Şəhla çox yaraşır. Çox sağ ol. Ağcabədədən Ayxan Hüseynli. Salam, mən Ağcabədə rayonu Şəhid Əlfi Məmmədov adına Salmanbəyli kənd tam orta məktəbinin 11-ci sinif şagirdiyəm. 4-cü ixtisas qrupu üzrə hazırlaşıram. Buradan başda valideynlərim olmaqla məktəb direktoruna
dostlarıma, sinif yoldaşlarıma ve müəllimlərimə salamlar yollamaq istəyirəm. Ümid edirəm ki, bugün əlaçı diplomunu kazanarak, bugünə kimi kazandığım diğer diplom ve uğurların üzerine yeni bir uğur əlavə edə bilərəm. Ve ben bunu əlavə eləmək istəyirəm ki, mən doğma kəndim Salmanbəyli kəndinin əlaçı yarışmasında iştirak edən ilk yarışmacısıyam ve buna göre de xüsusi bir gurur duyuram. Ümid edirəm ki, mən kazanaram ve Salmanbəyli sevindirərəm. Herkese uğurlar, sağ olun. Hoş gelmişsiniz. İlk oyuncusuz, hoş gelmişsiniz. Mən elə gəlir ki, bu verilişdə tutalım, lap elə diplomu kazanmasanız da, əsas biziz nədir? Siz yeni dostlar kazanırsınız, hər biriniz əlaçıdan. Ağdamdan Elcan Sarıyev. Hər vaxtınız xeyir olsun. Mən Ağdam 2 nömrəli köçkün tam orta məktəbim 11-ci sinif şagirdiyəm. Buradan başta məktəbimizin direktoru yeni gün müəllim olmaqla mən izləyən hər kəsi salamlayıram, hər kəsə uğurlar. Füzuli'den Türkan Məmmədova. Herkese salam, ben Füzuli'den Qadir Qəsəbə 6 nömrəli tam orta məktəbini təmsil edirəm. 4. sinifdən bu yarışa baxıram, məqsədim qalib gəlməkdir. Amma məğlub olsam da heç məyus olmayacağım, çünki bu bir təcrübədir. Herkese uğurlar. Deməli, 7 ildir ki siz əlaçıya baxırsınız. Bəli. Gözəl. Və İmişli'den Riyad Quluzadə. Salam aleykum, mən İmişli rayon Muradallı kənd tam orta məktəbindən bu yarışa qatılıram. Məktəbimizin ilk yarışmaya qatılan şagirdiyəm. İstəyirəm ki diplomu özüm aparım, amma kimsə, məndən başqa kimsə də aparsa uğur arzulayıram. İnşallah mən qazanıram. Təşəkkür. Təbii ki, biz də 12 nəfərin hamısına uğurlar arzu edirik. Amma birazdan yalnız bir nəfər bizdən bax, bu diplomla ayrılacaq. Qaydalarla tanış olun. Bizi 3 raund gözləyir və sizdən yalnız bir nəfər oyunun qalibi olacaq. Birinci raundda 4 cavab versiyası olan 12 sual eşidəcəksiniz. Hər suala cavab vermək üçün 5 saniyəniz olacaq. Hər doğru cavaba görə 1 bal qazanacaqsınız. 12 sualdan sonra ən yaxşı nəticə göstərmiş 6 iştirakçı mübarizəni 2-ci raundda davam etdirəcək. Beləliklə, bugünkü əlaçının ilk sualı səslənir. Və əsas sualı. Əziz dostlar, bugünkü oyuna hazırsınız? Bəli. Əla. Hər birinizə uğurlar. Başlayırıq. Birinci raundun ilk sualı səslənir. Nağıllarda əjdaha ağzından nə püskürür? Su. Qum, neft, alov. Nağıllarda əjdaha ağzından nə püskürür? Vaxt bitdi. Düzgün cavab. Alov. Və təbii ki, 12 nəfərin hansı suala cavab verə bildi. Növbəti sual səslənir. Şəkildə hansı idman ləvazimatı təsvir olunub? Beyzbol topu, regbi topu, basketbol topu, handbol topu. Şəkildə hansı idman ləvazimatı təsvir olunub? Vaxt bitdi. Düzgün cavab. Basketbol topu və 11 nəfəri biz alqışlayırıq. Üçüncü sual səslənir. Xəmirin qıcqırması üçün hansı göbələkdən istifadə olunur? Yağlı göbələk, şampinyon, maya göbələyi, mukor göbələyi. Xəmirin qıcqırması üçün hansı göbələkdən istifadə olunur? Vaxt bitdi. Düzgün cavab. Maya göbələyi və yenidən 12 nəfərin hamısını alqışlayırıq.
Növbəti sual səslənir. Hansı sözdə ə saiti uzun tələffüz edilir? Mərdanə, bəzi, itaət, xəzinə. Hansı sözdə ə saiti uzun tələffüz edilir? Vaxt bitdi. Düzgün cavab. Bəzi və 11 nəfər bu dəfə fərqləndi. Alqışları eşidirlər. Növbəti sual səslənir. Humanoid robotlar xarici görünüşünə görə kimə və ya nəyə bənziyirlər? Pişiyə, itə, insana, marala. Humanoid robotlar xarici görünüşünə görə kimə və ya nəyə bənziyirlər? Vaxt bitdi. Düzgün cavab. İnsana və 12 nəfərin hamısını alqışlayırıq. Çünki bu robotları hazırlayan elə insanın özüdür və özü də özünə oxşadır, bənzədir onları. Növbəti sual səslənir, 6-cı sual olacaq. Okean dibindəki ensiz və dərin çökəklik necə adlanır? Drumlin, Nov, Bora, Harmsil. Okean dibindəki ensiz və dərin çökəklik necə adlanır? Vaxt bitdi. Düzgün cavab. Nov və 6 nəfər bu mövzunu çox yaxşı bilir, ona görə növbəti xalı qazanır. Alqışlayırıq onları. Beləliklə, əziz dostlar, 6 sualdan sonra diqqət oyunçu cədvəlinə. Nə gözəl görüntüdür bu cədvəldə, nə qəşən görsənir. Təsəvvür edin ki, 6 nəfər 6 sualın hansına doğru cavab verib. Alqışlayırıq biz onları. Turqut Babalını biz alqışlayırıq. Fatimə Allahverdiyevanı. Ülvi İbadovu. Nilufər Zeynalzadəni. Ayxan Hüseynlini. Və Riyad Quluzadəni. Davam edirik dostlar. 7-ci sual səslənir. Hərəkətdə olan qaz və mayələrin mexaniki xassələrini öyrənən bölmə necə adlanır? Aerohidrodinamika, dinamika, statika, optika. Hərəkətdə olan qaz və mayələrin mexaniki xassələrini öyrənən bölmə necə adlanır? Vaxt bitdi. Düzgün cavab. Aerohidrodinamika və 10 nəfəri biz ürəkdən alqışlayırıq və onlara əhsən deyirik. Növbəti sual səslənir. Absis oxu ilə ordinat oxu arasındakı bucaq neçə dərəcədir? 45, 55, 70, 90. Absis oxu ilə ordinat oxu arasındakı bucaq neçə dərəcədir? Vaxt bitdi. Düzgün cavab. 90 və 11 nəfər sualı cavablandırdı. Davam edirik. Növbəti sual səslənir. Parçalandıqda oksigen əmələ gətirən maddə hansıdır? Amonium nitrat, kalium sulfat, hidrogen peroksid, natrium karbonat. Parçalandıqda oksigen əmələ gətirən maddə hansıdır? Vaxt bitdi. Düzgün cavab.
hidrogen peroksid və bu dəfə 7 nəfər fərqləndi. Alqışları eşidirlər öz ünvanına. Beləliklə, 9 sualdan sonra diqqət oyunçu cədvəlinə görə vəziyyət necə dəyişdi? Və dəyişdi mi? Bəli, bir qədər dəyişdi, çünki 9 sualın hamısına doğru cavab verən 3 iştirakçımız var. Turqut Babalını biz alqışlayırıq ürəkdən. Ülvi İbadovu alqışlayırıq. Və Ayxan Hüseynlini alqışlayırıq. Daha 3 sualımız. Davam edirik, 10-cu sual səslənir. Şəkildə hansı ədəbi qəhrəman təsvir olunub? Robin Hood, Don Quixot, Peter Pan, Çinqaçquk. Şəkildə hansı ədəbi qəhrəman təsvir olunub? Vaxt bitdi. Düzgün cavab. Don Quixot və 8 nəfər Cervantesin bu qəhrəmanı tanıdı. Yanında da onun köməkçisi Sancho Panza idi. Beləliklə, dostlar, davam edirik və növbəti sual səslənir. Antonio Stradivari hansı musiqi alətinin mahir ustası idi? Nağara, fortepiano, skripka, klarnet. Antonio Stradivari hansı musiqi alətinin mahir ustası idi? Vaxt bitdi. Düzgün cavab. Skripka və 9 nəfəri biz ürəkdən alqışlayırıq. Dostlar, birinci raundun sonuncu sualı səslənir. 1852-1870-ci illərdə Fransada hansı dövr mövcud olmuşdu? Birinci imperiya, ikinci imperiya, üçüncü imperiya, dördüncü imperiya. 1852-1870-ci illərdə Fransada hansı dövr mövcud olmuşdu? Vaxt bitdi. Düzgün cavab. İkinci imperiya və tarixi sevən dəqiq 9 nəfər var. Və biz onları alqışlayırıq. Əziz dostlar, səbirsizliklə reyting cədvəlinə baxırıq. Görək, ikinci raunda hansı əlaçılar keçdi, kimlər keçdi? 5 nəfər dəqiq bəllidir. Turqut Babalı 12 sualın hamısına düzgün cavab verir. Bravo, Turqut! Turqutla bərabər Ayxan Hüseynli də həmçinin bütün sualları cavablandırdı. Bravo! Fatimə Allahverdiyeva 11 suala doğru cavab verdi. Həmçinin Ülvi İbadov da 11 sualı cavablandırdı. Və Qorqud Sadıqov. 11 xalı var Qorqudun. Cəmi bir nəfər lazımdır sizə ki, ikinci raunda keçəsiz və oynayasız, oyunu davam etdirəsiz yarışmanı. Ona görə biz indi 3 nəfər arasında tie-break keçirəcəyik. 3 nəfərin hər biri 10 suala doğru cavab verib. Nilu Fərdi, Zeynalzadə, Rizvan Bəbirlidir və Elcan Sarıyevdir. İndi isə ekranda sizin üçün hazırladığımız tapşırıq görsənəcək. Sizdən cəldlik tələb olunur. Uğurlar hər birinizə. Əşyalar və məqsəd. Hər bir əşya hansı məqsədi daşıyır? Gəlin, baxaq görək, düzgün ardıcılıq necə olmalı idi?
yazmaq üçündür, bıçaq kəsmək üçün, iğnə tikmək üçün, kibrit isə alışdırmaq üçün. Və beləliklə, üç nəfər arasında ən cəld tərpənən əlaçımız kimdir və ikinci raundda vəsiqə qazanan kim oldu? Ağdamdan Elcan Sarıyev. Təbrik edirəm, Elcan. Sağ sağ ol. Digər altı iştirakçı ilə isə təəssüflər olsun ki, sağollaşmalıyıq. Təəssüflər olsun. Nilüfər Zeynalzadə, sizi burada yenidən görməyə çox şadam. Rizvan Bəbirlini biz alqışlayırıq. Rizvan, çox sağ olun ki, gəldiniz. Şəhla Məmmədli, çox xoş oldu sizi görməyə burada. Riyad Quluzadəni biz alqışlayırıq. Riyad haqda xüsusən demək istəyirəm, çünki bildiyimə görə Riyada dəstək olmaq üçün atası da gəlib və Qulam müəllim həm 2-ci Qarabağ müharibəsinin iştirakçısıdır, qazidir və həmçinin də elə İmişlidə Riyad oxuduğu məktəbdə hərbi müəllimdir, eləmi? Alqışlayırıq, xoş gəlmişsiniz Qulam müəllim. Təşəkkür edirik, həm sizə, həm bütün qazilərə təşəkkür edirik. Çox sağ olun Qarabağımız üçün. Növbəti iştirakçımızı da biz alqışlayırıq ürəkdən. Afiyyət Nəsibovanı biz alqışlayırıq. Nə yaxşı ki, gəldiniz Afiyyət bura. Və Türkan Məmmədovanı. Türkan, alqışlar sizindir. Əziz dostlar, işlərinizdə uğurlar arzu edirik sizə. Digər altı iştirakçı ilə isə biz bir neçə dəqiqədən sonra ikinci raundda görüşəcəyik. Əlaçı verilişinin ikinci raundunda xoş gördük, hörmətli tamaşaçılar. İlk raunddan sonra təəssüratlarınızı Əlaçı Facebook səhifəsində gözləyirəm. Hələli isə bu raunda qədər yüksələn məktəblilərin adlarını çəkmək istərdim. Elcan Sarıyev. Turqut Babalı. Ayxan Hüseynli. Fatimə Allahverdiyeva, Ülvi Badov, Qorqud Sadıqov. Altı iştirakçının hər biri iki mövzuda yarışacaq. Seçimi birinci kimin edəcəyini isə xüsusi oyunumuz müəyyən edəcək. Şifrəni qırmalısınız, dostlar. İndi isə sizin tapşırığınız ekranda görsənəcək. Uğurlar sizə. 5 hərifdən ibarət olan söz və bu söz fəsil adıdır. Vaxt getdi. Gəlin görək, bu hansı sözdür, hansı fəslin adıdır. Gizlənmişdir həmin o 5 hərfin içində, rəqəmin içində. Bu, bahardır. Çox sevdiyimiz və hər il səbirsizliklə gözlədiyimiz bahar. Beləliklə, görək, mövzu seçimində ardıcılıq necə olacaq? Mövzunu seçən ilk iştirakçımız Ülvi İbadov. İkinci iştirakçı Ayxan Hüseynli. Üçüncü iştirakçı Qorqud Sadıqov. Dördüncü iştirakçı Fatimə Allahverdiyeva. Beşinci iştirakçı Turqut Babalı. Və altıncı iştirakçı
Elcan Sarıyev. İkinci raundun 12 mövzusu. Gəlin tanış olaq. Azərbaycan dili, məşhur insanlar, kimya, idman, coğrafiya, pullar, biologiya, riyaziyyat, musiqi, fizika, ümumi bilik, tarix. Və biz başlayırıq Ülvi İbadovla. Məhz Ülvi ilk olaraq oynayır, oyunu açır. Xoş gəlmişsiniz Ülvi. Sağ olun. Hardan gəlmişsiniz? Balakəndən, elə mi? Evet. Gəlin alqışlayaq biz Ülvini. İş arasındadır ki, Ülvi ikinci dəfə də əlaçıya gəlib, o dərəcədə xoşuna gəldi birinci dəfə, həm də bu dəfə daha iddialıdır, elə mi Ülvi? Bəli. Kimlə gəlmişsiniz? Anam və bacımla. Xoş gəliblər. Ülvi, ən şanslı bugün sizsiz, təcrübə də öz sözünü dedi, tez həll elədiniz tapışırığımızı. Beləliklə, hansı mövzunu seçirsiniz? Biologiya. Biologiyanı seçdiniz, 45 saniyəniz var, uğurlar. Beyincik insanın hansı boşluğunda yerləşir? Beyin. Xeyir, kəllə boşluğunda. Şişəli bitkilərin tozucuq borucuğunda neçə erkək qamət olur? 2. Düzdür. Həşəratlarda ayaq neçə hissədən ibarətdir? 8. Xeyir, 6. 5. Mexaniki toxuma heyvanlara aiddir yoxsa bitkilərə? Bitkilərə. Düzdür. İnsanda ürəyin mədəcikləri ilə arteriyalar arasında hansı qapaqlar? Taylı qapaqlar. Xeyir, aypara qapaqlar. Anadonuzada çanaq neçə ədəddir? 2. Düzdür. İpək sap əldə edilən canlı hansı dəstəyə aiddir? Xeyir, kəpənəklər. Yəngəclər ali xəncənglərə aiddir yoxsa ibtidai xəncənglərə? Ali. Düzdür. Buğda bitkisinin çiçəkləri hansı üsulla tozlanır? Öz-özünə. Düzdür. Mamırların qutuculuğunun içərisində nə yetişir? Sporlar. Düzdür. Çöp şəkilli bakteriyaları necə adlandırırlar? Basillər. Düzdür. Bövlərdə zəhər vəzisi olmur yoxsa əqrəblərdə? Bövlərdə. Düzdür. Tip zəlisi hansı qurd tipinə aiddir? Həqiqət qurdlar. Düzdür. Bu düzgün cavabdır. Beləliklə, Ülvi, sizin 9 doğru cavabınız oldu. Biz davam edirik. Ayxan, Layxan Hüseynli ilə Ağcabədədən gəlib. Xoş gəlib, Ayxan. Xoş gördük. Alqışlayırıq biz Ayxanı. Kimlə gəlmişsiniz? Bibim və həyat yoldaşı ilə. Xoş gəliblər. Çox sağ olun. Deyəm, bax, qəribədir. Misal üçün, dayı deyirik, əmi deyirik, xala deyirik, bibi deyirik. Amma onların yoldaşlarına deyirik, bibi mi yoldaşı? Ona da bir qısa bir doğma bir ad seçsəydilər, yaxşı olardı, yox? Mən əmi deyirəm özünə, xitab edərkən, amma belə olanda əmi deyəndə atam qardaş kimi başa düşülür deyə. O da sizin atanızın qardaşıdır, çünki sizin atanız öz bacısına ona etibar eləyib. Düzdür? Alqışlayırıq, xoş gəliblər. Vaxtınızı necə idarə edirsiniz? Mən elə gəlir ki, siz həqiqətən də bunu bacaran bir insansınız. Çox sağ olun. Mən 4-cü qrupa həkimliyə hazırlaşıram. Buna görə günümün əksər hissəsi dərslərimi eləməklə, dərslərimi hazırlaşmaqla, imtihana hazırlaşmaqla keçir. Bundan əlavə, mən film izləməyi çox sevirəm. Xüsusilə Marvel və DC Cinematic Universe filmlərini xoşlayıram. Amma ya Marvel olmalıdır, ya DC. İkisini birdən... Marveli daha çox xoşlayıram, düzgün deyəm, DC-yə də hakiməm. Bundan əlavə, bir çox film seriyasına və bir çox seriallara baxıram. Hansına baxmısınız, misal üçün, bəyənmisiniz? Məsələn, baxdığım seriallardan Breaking Bad, The Prison Break, The Walking Dead, Sherlock və bir sıra seriallar var, saya bilməyəcəyim qədər seriala baxmışam. Siz yəqin orijinal dildə baxmısınız, eləmə? Bəli, yox, mən ingilis dilində baxıram dilə, amma altda Azərbaycan dilində alt yazı olmalıdır. Amma bu seriallardan bəziləri ictimai televiziyada gedir, tərcümə olunub Azərbaycan dilində elə bayaq adını çəkdiniz, Breaking Bad serialı da Bədbaxt belə tərcümə olunubdur, bəli, Bədbaxt serialı adından gedir və izləmək olar. Əlbəttə ki, Azərbaycan dilində baxmaq bizim üçün bir qururdur, öz dilimizdə baxmaq. Ancaq mən kinoya baxarkən həm də öz ingilis dilində danışmaq səviyyəmi inkişaf etdirmək istədiyim üçün ingilis dilində kinolara baxmağı üstün tuturam. 100%, 100% bu belədir. Həm də aktorun öz səsini eşidirsiniz də. Siz bu da maraqlıdır axı, düzdür? Daha yaxşı, rolu bizdə daha yaxşı hissələtdir. Əslində, Ayxan, oturub sizinlə saatlarla kino haqda danışırım. Çünki mən də kinonu çox sevirəm, serialları, Marvel-ı da çox da ciddi yanaşmasaq ona. Amma dünyada baş verənləri öncədən görürsünüz, necə xəbər eləyirlər, Simpsonlar kimi, belə deyə bilərik. Bəli, sadəcə vaxtımız yoxdur, təəssüflər olsun, biz keçməliyik oyuna. Gəlin, mövzunu seçək, Ünsiyyə üçün çox sağ olun, vaxtımız qalsa yenə danışarıq. Hansı mövzunu seçirsiniz? Riyaziyyat olsun. Riyaziyyatı seçdiniz, sizə uğurlar.
5000 metr neçə kilometrdir? 5. Düzdür. 7-yə bölünən ən kiçik cüt natural ədəd hansıdır? 14. Düzdür. Düz xəttin hansı nöqtəsi uclardan bərabər məsafədədir? Orta. Düzdür. 9.5 ədədin tam hissəsi neçədir? 9. Düzdür. 11-in kubu hansı rəqəmlə qurtarır? 1. Düzdür. Kvadrat ənliyin neçə kökü var? 2. Düzdür. 35 dərəcəli bucağın katangensi neçədir? Pas. Mənfi 1. Artan həndəsi silsilənin 4-cü həddi böyükdür, yoxsa 3-cü həddi? Düzdür. Romun simetri oxları arasındakı bıçaq neçə dərəcədir? 90. Düzdür. 35 ilə 7-nin fərqi neçədir? 28. Düzdür. 5 sabun 800 qramdırsa, 1 sabun neçə qramdır? 160. Düzdür. Hansı ədədin 3-də 1-i 20-dir? 60. Düzdür. Ən böyük 3 rəqəmli ədəd hansıdır? 999. Düzdür. 35-in neçə böləni var? Pas. 4. 7 bıçaqlı prizmanın neçə teli var? 7. Xeyr. 21. 21, əksinə olsa 12 Bəli. Və 12 doğru cavabınız var. Qəşəng nəticədir. İndi 100% Qorqud deyir ki, Ayxanın sağ əli mənim başıma. Qorqud Sadıqovu biz alqışlayırıq ürəkdə. Xoş gəlmisiniz, Qorqud. Xoş gəldik. Tovuzdan gəlmisiniz. Hə. Kimlə gəlmisiniz? Bacımla. Xoş gəlib bacınız. Bacınız sizdən... Böyükdür, kiçikdir? Buradan yaxşı görə bilmirəm. Böyükdür. Sizdən böyükdür? Hə. Bacınızı niyə çox istəyirsiniz? Adı nədir? Nuray. Nurayı niyə çox istəyirsiniz? Hansı xasiyyətinə görə, xüsusiyyətinə görə? Hansı xüsusiyyətinə görə? Hə. Yaxşı qəlbidir, qayıb keçdir. Bacı da axı. Başqa cür ola bilər, özü də Azərbaycanda. Yaxşı, hansı məşhur şəxsiyyətlə dost olmaq istərdiniz? Bacınızı başa düşdük. Jül Verin ya Aleksandr Düma ola bilər. Amma ikisi də yoxdur bu dünyada. Hə. Deməli, macaranı çox sevirsiniz. Hə. Mənə elə gəlir ki, hətta real həyatda yanımızda olan, ətrafda olan insanlardan da macera sevər birini tapmaq olar, yox? Hə, olar. Elə bəlkə də Nuray da elədir. Elədir? Bəlim, olar. Hə. Laf yaxşı. Yaxşı. Macera. Baxıram ki, görün hansı mövzuda mən macera tapıram. Sizcə və yaxud hansını seçirsiniz? Azərbaycan dili olsun. Azərbaycan dilini seçdiniz. 45 saniyəniz var. Uğurlar sizə. Təsadüf sözündə hansı sait uzun tələffüz edir? A. Düzdür. Defiz sözündə vurğun içən cəhicədir. Düzdür. Hansı təsirlənən forma cümlədə təyin ola bilmir? Fəli bağlama. Xeyr, məstər. Antonimlər eyni intiq hissəsi olur, yoxsa fərqli? Düzdür. Bir xəbər sözü hansı intiq hissəsidir? Sifət. Düzdür. Əlifbamızda neçə səs var? 35. Xeyr, 34. Dünənkilər sifəti hansı intiq hissəsindən yaranmışdır? Zərf. Düzdür. Hərəkətə icra edən varlıq subyekt adlanır, yoxsa subyekt? Düzdür. Ürəyi yanmaq birləşməsində yanmaq sözü hansı mənada işlənmişdir? Düzdür. Frazoloji birləşmələrə ifadə olunan xəbər hansıdır? Fəil xəbər. Düzdür. Hansı təsirlər müəyyən forma cümlədə xəbər ola bilmir? Fəil bağlama. Düzdür. Sən orada gözlər cümləsinin şəxsə görə növü hansıdır? Müəyyən. Düzdür. Şəhərin sözünü neçəncə şəxsin məsubiyyət çəkilişini qəbul edib? İkinci şəxsin. Düzdür. Bu çoxuna dərs olsun cümləsində çoxuna sözü hansı nitq hissəsidir? Say. Düzdür. Qorqud. Bəli. Elə də oldu. Sizin də 12 doğru cavabınız oldu. Sağ ol. Fatimə Allahverdiyeva, xoş gəlmisiniz Fatimə. Xoş gördük. Gədəbəydən gəlmisiniz. Kimlə gəlmisiniz? Atam və bacımla gəlmişəm. Xoş gəliblər, onları da salamlayırıq. Atanız burada, bacınız burada. Evdə daha çox kimdən məsləhət alırsınız? Evdə məsləhət. Əslində, valideynlərimin hər ikisindən məsləhət alıram, bacımdan, qardaşımdan da. Ancaq son qərarı özüm verib, sadəcə tövsiyələrlə addım atıram desəm, yanılmaram. Adətən biz insanlar məsləhətləri alırıq psixoloqlardan. Sizin bu işiniz deyəsən daha asandı, eləmi? Bəli, bəli. Danışın bizə bu haqda. Çünki atam məktəb psixoloq olaraq fəaliyyət göstərir və bu özünü həqiqətən də göstərir evdə. Deməli, məktəblərə psixoloji yardım göstərir. Bəli. Atanız. Adı nədə atanızın? Habil. Habil müəllim də buradadır, xoş gəlibdir. Çox maraqlıdır, Fatimə. Habil müəllimin təcrübəsindən, yəqin ki, evdə də bölüşür. Misal üçün, müasir gənclər, məktəblilər daha çox nə ilə çətinlik çəkirlər? Psixoloqa ürəklərini açanda, ümumən, təbii ki, biz ad-soyad çəkmirik burada, yəni ümumən hansı problemi işıqlandırırlar, belə deyək? Aha, bəli. Bunu məncə istər tərəfdən, hər tərəfdən baxanda görmək mümkündür. Hətta bunu mən də müşahidə edirəm bir çox məktəblərdə, xüsusən də Bakı şəhər ətrafının kənar şəhərlərdə yerləşən məktəblərdə ki, uşaqlarda sosiallıq az görülür. Onların sosial olması üçün onlara dəstək göstərilir. Bəzən də onların sadəcə çəkingənlikləri, utancaq olmaları onları bir balaca geri atır, bir addım geri atır.
Bu barədə onlar əslində inkişaf etdirmələri üçün layihələrlə, təlimlərlə başlasalar əslində onlar üçün hər şey daha yaxşı olar. Həqiqətən də müasir zamanədə sosiallaşmaqdan vaz keçə bilmərik. Bu mütləqdir və biz bunu deyəndə sosial şəbəkələri nəzərdə tutmuruq. Adi, konkret, real həyatı deyirik. Bəli, bəli. Bravo, çox qəşəy danışırsınız, çox qəşəy danışırsınız. Mən bilirəm, siz hansı peşəni seçəcəksiniz, deyin? Hüquq ixtisası üzrə hazırlaşın. Hüquq şünas olacaqsınız, amma bizə yaxın olsanız, misal üçün, televiziyada, radiyada çalışsınız, yəni də gözəl alınar. Əslində düşünürəm ki, hər istənilən peşə sizdə yaxşı alınar. Fatimə, gəlin, mövzunu seçək. Əslində, iki mövzu arasında qalmışam. Hansı? Demin, demin, sonra kimsə seçə bilir. Zərfat edirəm. Hansı mövzu? Yenə də. İkisindən biri daha çox belə yaxındır sizə. Tarix olsun. Tarixi seçdiniz. Sizin 45 saniyəniz var. Biz indi oyuna başlayacaq. Teatrın vətəni hara hesab edilir? Yunanistan. Düzdün. Richard Nixon hansı dövlətin prezidenti olmuşdur? ABŞ. Düzdün. Eramızdan əvvəl 221-ci ildə Sinşin Puandı hansı dövlətin? Düzdün. Qədim Misirlər öz ölkələrini Qara Torban qarşısında. Düzdün. Avropada ən qədim dövlət hansı adada yaranmışdır? Düzdün. Eramızdan əvvəl 2-ci minillikdə ən yaxşı gəmi Finik, Finikiyalılar. Düzdün. 634-965-ci illərdə hansı dövlət mövcud olmuşdur? Pas. Xəzər xalqalığı. Dam oyunu qədim Sümerlər. Şumerlər. Düzdün. 843-cü ildə verdin sazişinə əsasən hansı dövlət bölündü? Frank. Düzdün. 605-ci ildə Midiya tərəfindən hansı dövlətin varlığı Asuriya. Düzdün. Makedoniyalı İskəndərin dövründə dövlətin paytaxtı hansı şəhər idi? Xeyr, Babil. Hind xalqı hansı tayfaların axırı nəticəsində yaranmışdı? Ari. Düzdün. 630-1258-ci illərdə hansı dövlət mövcud olmuşdu? 630-1258, Şirvanşahlar. Xeyr, Ərəb xilafəti. Sizin 10 doğru cavabınız oldu. Yaxşı nəticədir. Turqut Babalı, xoş gəlmişsiniz Əlaçıya. Xoş gördük. Turqut Aqsudan gəlib. Bəli. Kimlə gəlib Turqut? Qardaşımla gəlib. Xoş gəlib, onu da alqışlayırıq, böyük qardaşınızdır. Bəli, bəli. Adı nədir? Elbək. Elbək bəy nə ilə məşğuldur? Menedjer işləyir. Menedjer işləyir bir şirkətdə. Bəs siz hansı peşəni seçəcəksiniz? Mən həkim olmaq istəyirəm, cərrah. Cərrah olacaqsınız. Lap yaxşı. Yaxşı, dərslərdən başqa nə ilə məşğul olursunuz? Hansı sahədə nailiyyətləriniz var? Şahmat sahəsində nailiyyətlərim olub. İndi düzdür 11-ci sinif finala qədər biraz dərslərə üstünlük vermişəm. Əvvəllər şahmat məktəbindən çempionatlara qatılırdım, medallarım olub. Nə yaxşı, nə gözəl. Elə Aqsuda yoxsa gəlib Bakıya da paytaxta? Respublika səviyyəsində. Gözəl. Əla, biz alqışlayırıq ürəkdən sizi. Bravo. Deməli, məntiqlə düşünən bir insansınız və elə indi məntiqlə də mövzunu seçəcəksiniz. Görək, inşallah. Hansı mövzunu seçirsiniz? Kimya olsun. Kimyanı seçdiniz, 45 saniyəniz var, uğurlar sizə. Butan halkanların neçənci nümayəndəsidir? Birinci. Xeyr, dördüncü. Protonların sayı 2 olan nəcib qaz hansıdır? Pas. Helium. Bor yarım qrupu elementlərindən neçəsi qeyri-metaldır? Biri. Düzdür. Duzlar yoxsa turşular molekulyar quruluşu modelləri aiddir? Duzlar. Xeyr, turşular. Karbon metalları reaksiyada maksimum neçə elektron alır? 4. Düzdür. Kükürt hansı halogen ilə reaksiya daxil olunur? Yod. Düzdür. Minimum oksidləşmə dərəcəsi 0 olan bəsit maddələrdir. Düzdür. Hansı qeyri metalın əmələyə gətirdiyi bəsit maddə qorxadımdır. Düzdür. Xlorun hansı metal ilə olan mineralı sivil adlanır? Dəmir. Xeyr, kaliumla. Nitrat turşusu neçə əsaslı turşudur? Düzdür. Litium hidrogenə reaksiyasına alınan maddə necə adlanır? Hidrogen. Xeyr, litium hidrid. Nəcib qazlar əsas yoxsa əlavə yarım qrupda yerləşir? Əsas. Düzdür. Xromun oksigenlə yanmasına alınan birləşmə xrom necə valentli olur? 2. Xeyr, 3. Etil spirti neçə atomlu spirtlərə aiddir? Bir atomlu spirtlər, doğru. Düzdür. Sizin 8 doğru cavabınız oldu. Elcan Sarıyev, xoş gəlmişsiniz Elcan. Xoş gəlmişsiniz. Ağdam məktəblisi. Bəli. Elcan, kimlə gəlmişsiniz Əlaçı? Dostlarım və bibim oğluyla. Buradadılar. Bəli. Xoş gəliblər, alqışlayırıq onları, salamlayırıq. Elcan, nəyə marağınız var dərslərdən başqa? Dərslərdən əlavə idmanla, futbolla, belə bu cür sahələrlə məşğul oluram. Oynayırsınız özünüz? Bəli. Vaxtınız qalır?
Əlavə olaraq imtahanlardan sonra bazar günləri müəllimlərlə, kollektivimizlə birgə futbol oynayırıq. Nə danışırsınız? Nə yaxşı, nə gözəl. Müəllimlər və şagirdlər birlikdə futbol oynayırlar. Kim udur? Müəllimlər yoxsa şagirdlər? Qarşıq olur. Doğrudan? Bəli. Tam səmimi? Bəli. Deməli, siz də onlar qədər güclüsünüz. Müəllimlər qədər. Lap yaxşı. Əla, yaxşı ki, ona da vaxt tapırsınız, heç olmasa həftədə bir dəfə, çünki o da çox vacibdir. Dərslərdən əvvəl idmanla məşğul olurum, sonra dərsə. Lap yaxşı. Əladır, yəni ki, ara sıra kitab da oxuyursunuz. Bəli. Neynəyək, mövzu seçək? Ümumi bilik. Ümumi biliyi seçdiniz. Sizə uğurlar, 45 saniyəniz var. Başlayırıq. Yusif İbn Küseyir türbəsi haradadır? Pas. Naxçıvanda. Caconda rəsm əsərinin digər adı nədir? Pas. Mona Lisa. Xalq yazıcısı Yusif Səmədoğlunun atası kimdir? Pas. Səməd Vurğun. Azərbaycan şairi Xəlil Rızanın təxəllüsü nə idi? Pas. Ulu Türk. Dəniz səyahətinə nə deyirlər? Pas. Kruiz. Ludwig van Beethoven Bonda yoxsa Amsterdamda anadan olub? Bonda. Düzdür. Böyük Britaniyada ikinci səhər yeməyi necə adlanır? Pas. Lunch. Hansı quş sülh rəmzi hesab olunur? Göyərçin. Düzdür. İtalyan ataları sözünə görə günəş düşməyən evə həkimin yoxsa aşbazın yolu düşər? Həkimin. Düzdür. De facto sözün əksi nədir? Pas. De jure. Richter skalası ilə nə ölçülür? Pas. Zəzələ. Legionun onda bir hissəsi Mastix adlanırdı, yoxsa Kaqorta? Kaqorta. Düzdür. Sizin 4 doğru cavabınız oldu. 6 mövzudan sonra diqqət oyunçu cədvəlinə. Ayxan Hüseynlini biz alqışlayırıq. 12 doğru cavabı var Ayxanın. Və Ayxanla birlikdə Qorqud Sadıqov, Qorqud da həmçinin 12 xal toplaya bilib. Və 6 nəfərin arasında yeganə xanımımız Fatimə Allahverdiyeva 10 suala doğru cavab verə bilib. Davam edirik, əziz dostlar. Və indi Ülvi mövzunu seçəcək. Ülvi İbadov. Fizika. Fizikanı seçdiniz. Bir sutka neçə saatdır? 24. Düzdür. Keçid informasiyada belə öz formasını bərpa etməyən cisimlər necə adlanır? Plastik. Düzdür. Sürətin modulu hansı cihazda ölçülür? Speedometer. Düzdür. Pascal təzyiq vahidi yoxsuzluğu. Düzdür. Cisimlərin tarazlıq halını öyrənən bölmə necə adlanır? Statika. Düzdür. Cismin çəkisi hansı vahidə ifadə olunur? P. Xeyr, Newtonla. Səs lokatorunda hansı səs dalğasından istifadə edilir? Pas. Ultrasəs. Hər sürətin yoxsa tezliyin vahididir? Tezliyin. Düzdür. Materiyanın bütün qarşılıqlı təsirini və müxtəlif hərəkət növlərinin yeganə ölçüsü nədir? Xeyr, enerji. Tamamilə və ya qismən ionlaşmış qaz necə adlanır? Pas. Plazma. Öz ətrafında elektrik sahəsi yaradan zərrəcik hansıdır? Elektron. Xeyr, elektrik yükü. Cisim düz xəttli bərabər sürətlə hərəkət edərsə kinetik enerji dəyişməsə düzdür. Saxlama qanunları hansı sistemlər üçün doğrudur? Ədalət. Xeyr, qapalı sistemlər üçün. Sizin 7 doğru cavabınız oldu. Ümumilikdə 16 xalınız var. Ayxanla davam edirik. Ayxan Hüseynli. Yaxşı nəticə göstərmisiniz bayaq birinci mövzuda. İndi hansı mövzunu seçəcəksiniz? İdman olsun. Özünüzlə məşğul olursunuz? Bəzən. Basketbol deyil? Futbolla əsasən məşğul olurum. Bir də futboldan əlavə bədənimiz sağlamsa saxlamaq üçün elədiyimiz idmanlarla məşğul olurum. Futbol çox oynayırıq. Əsasən bazar günləri. Siz də bazar günləri. Bəli, bazar günləri. Biz də müəllimlərlə bəzən oynayırıq. Doğrudan. Hətta sinif yoldaşlarımızla müəllimlər arasında müsabiqələr keçiririk. Bundan başqa özümüz də öz uşaqlarla aralarımızda oynayırıq. Yəni, bizim üçün çox maraqlı futbol. Yaşasın futbol. Çox sağ olun. İdmanın kralı, düzdür? Bəli. Beləliklə, Ayxan idmanı seçdi və biz başlayırıq. Uğurlar. 2017-ci ildə İslam Həmrəli oyunları harada keçirilib? Pas. Bakıda. Endspiel termini hansı masaüstü idman növünə aiddir? Şahmat. Düzdür. Boksda cihazdan klasik zərbə hook adlanır yoxsa krop? Düzdür. Amsterdamın Ajax futbol klubu hansı ölkəni təmsil edir? Hollandiya. Düzdür. Nərd oyununda zərlərin hansı göstəricisində şeşkosu deyirlər? Düzdür. Ağır atlet Naim Süleymanoğlu Bolqaristanda da olub yoxsa Kanadada? Bolqaristanda. Düzdür. Salavat Yulayev hokey klubu hansı ölkəni təmsil edir? Rusiyanın. Su polosu neçənci əsrdə yaradılıb? 19. Düzdür. Amerikan bilyardı kiks adlanır yoxsa pul? Kiks. Xeyr, pul. Hansı cüdoşumuz 2008-ci ildə keçən yay olimpiya oyunlarda Elnur Məmmədli ilk alpinist klubları hansı ölkədə yaranıb? Pas. İngiltərədə. Kubalı voleybolçu Anna İbis Fernandes 2. Xeyr, 3 dəfə. Davis kuboku yarışları hansı idman növündə keçirilir? Pas. Tenis.
Beləliklə, 6 doğru cavabınız oldu. Ümumilikdə 18 xalınız var. Davam edirik Qorqudla. Qorqud hansı mövzunu seçir? Məşhur insanlar. Məşhur insanlar və Qorqud. Şair Mikail İsmailzadənin təxəllüsü nə idi? Pas. Müşfiq. Məhəmməd Əmin Rəsulzadə hansı ölkədə dünyasını dəyişib? Türkiyə. Düzdür. Miley Cyrus məşhur müğənnidir yoxsa tenisçi? Düzdür. Uzun Həsənin anası olan diplomat qadın kimdir? Düzdür. Hansı Çinli filosof və ədəbiyyatda Çi yəni müəllim adlandırılır? Düzdür. Bəhruz Kəngərli məşhur rəssam olan bir səbəstəkər? Düzdür. Monqol imperiyasının əsasını kim qoyub? Çingizxan. Düzdür. Məhəmməd Hüseyin Şəhriyar hansı şəhərdə anadolub? Düzdür. Zlatan İbrahimovic hansı idman növündə şöhrət qazanıb? Düzdür. Kristofer Kolumb Amerika sahillərinə neçə dəfə səyahət edib? 2. Xeyr, 4. 1804, 1814-cü və 1815-ci illərdə Fransa imperatoru olub. Düzdür. Mirəsədullah Mir Qasımov tanınmış həkim olub. Həkim. Düzdür. İkinci Filipin ölümündən sonra Makedoniyanın çarı kim olur? Makedoniyanın Düzdür. Ziya Bunyatov neçənci dünya müharibəsində iştirak edib? Düzdür. Şota Rustaveli hansı xalqın məşhur? Düzdür. 13. Doğru cavab və ümumilikdə 25 xal. Bravo! Və elə bax bu yerdə yenidən diqqət oyunçu cədvəlinə. Hal-hazırda birinci yerdə məhz Qorqud Sadıqovdur. Biz onu alqışlayırıq. 25 xalı var Qorqudun. İkinci yerdə Ayxan Hüseynlidir. 18 xalı var. Və üçüncü yerdə Ülvi İbadovdur. 16 xalı var. Biz davam edirik indi Fatimə ilə. Fatimə Allahverdiyeva ilə. Fatimə, başa düşdüyünüz kimi... Ən azı 6 suala düzgün cavab verməlisiniz. Çünki sizin 10 xalınız var. Ülvi isə 16 xal toplaya bilibdir. Ən azı 6. Bunun üçün hansı mövzunu seçirsiniz? Pullar olsun. Pulları seçdiniz. Uğurlar sizə. Azərbaycan Respublikasının pul vahidi nədir? Manat. Düzdür. ABŞ dollarının alt vahidi necə adlanır? Dollar. Xeyr, sent. Qırğızstanın pul vahidi somdur, yoxsa som. Ley? Düzdür. Bir türk lirəsi neçə kuruşa bərabərdir? 100. Düzdür. Kağız pula nə deyirlər? Manatlıq. Xeyr, əskinaz. Braziliyanın pul vahidi real, real. Yoxsa rupiya? Düzdür. Son dərəcə yüksək nisbətdə inflyasiya nə deyirlər? Pas. Hiperinflyasiya. Zərbxanada nə istehsal edirlər? Düzdür. Kron Danimarkanın yoxsa Fransanın pul vahididir? Danimarka. Düzdür. Avro nağd şəklində neçənci ildən dövrəyə buraxılıb? 19-cu 2002-ci ildə. Meksika pulu olan denario hansı qiymətli materialdan hazırlanır? Qızıl. Düzdür. Misirdə təqaüldə Misir dollarıdır yoxsa Misir funtu? Misir funtu. Düzdür. Argentinanın pul vahidi necə adlanır? Peso. 1992-ci ildə Azərbaycanda buraxılan dəmir idi. Xeyr, alüminium. Məsələ görə çalışılan adam nədən? Daşdan. Düzdür. 9 doğru cavabınız oldu. Ümumilikdə 19 xalınız var. Davam edirik Turqutla. Turqut babalıyla. Turqut hansı mövzunu seçirsiniz? 2 mövzu qalıb. Əslində qalanda pul mövzusunu seçmək fikrim var idi, amma seçildi təəssüf ki. Coğrafiya olsun. Coğrafiyanı seçdiniz. Uğurlar 45 saniyəniz var. Əhali haqqında elm necə adlanır? Pas. Demoqrafiya. Paraqaçay arazının hansı qoludur? Sağ. Xeyr, sol qolu. Hörmüz boğazı hansı okeanda yerləşir? Sakit okean. Xeyr, Hind okeanda. Qafqaz yoxsa And dağlarında qar xətti aşağıdan keçir? And. Xeyr, Qafqaz. Spitsbergen haldası hansı iqlim qurşağında yerləşir? Xeyr, Arktik. Sayan Şenski sesi hansı çay üzərindədir? Yenisey. Dingo iti hansı materikin endemik heyvandır? Avstraliya. Düzdür. Cənubi Atlantik silsiləsi konvergent yoxsa divergentə yerləşir? Xeyr, divergent. İtaliya hansı iqlim qurşağındadır? Mülayim. Xeyr, subtropik. Pangeyanın parçalanması hansı ərədə baş vermişdir? Palezoy. Düzdür. Afrikada ən çox yağıntı düşən məntiqə hansıdır? Pas. Debunca. Sədələt düzü hansı tektonik zonada yerləşir? Pas. Araz. Əhalinin yerləşməsi hansı təsvir üsulunda göstərilir? Pas. Nöqtələr üsulu. 2 doğru cavabınız oldu. Ümumilikdə 10 xalınız var. Turqut. Elcan Sarıyev və musiqi. Yaxşı mövzudur. Elə? Bəli. Keçək oyuna. Keçək. Uğurlar sizə. Xarı Bülbül Musiqi Festivalı ilk dəfə hansı şəhərdə keçirilib? Pas. Şuşada. Hansı müğənni pop musiqisinin kralı adlandırırlar? Pas. Michael Jackson'ın. Bariton kişi yoxsa qadın səsinin bir növüdür? Kişi.
Düzdür. Fa notundan sonra hansı not gəlir? So. Düzdür. Muğam ifa edən müğənnini necə adlandırırlar? Pas. Xanəndə. Ariana Grande Amerika Birləşmiş Ştatlarında yoxsa Fransada? Düzdür. Yarama tarixinə görə Azərbaycan çalğı alətləri neçə yerə bölünür? 3. Xeyr, 4. 3 ifaçıdan ibarət ansambl üçlük necə adlanır? Pas. Trio. Kənd musiqisi mənasını verən janr country-dir yoxsa rock? Rock. Xeyr, country. Azərbaycan Dövlət Simfonik Orkestri neçənci əsrdə yaradılmışdı? Pas. 20-ci. Paul McCartney hansı məşhur qrupun üzvü olub? Pas. Beatles. Cambuta simli yoxsa nəfəsli musiqi alətidir? Nəfəsli. Xeyr, simli. İldırımlı yollarda baletin bəstəkarı kimdir? Pas. Qara Qarayev. Siz 3 doğru cavab verə bildiniz. Bu dəfə ümumilikdə 7 xalınız var. Beləliklə, əziz dostlar, 12 mövzudan sonra diqqət oyunçu cədvəlinə. Görək, finala kimlər keçir. Qorqud Sadıqov, təbrik edirəm sizi, Tovuz Məktəblisi. 25 xalla siz finaldasınız. Və finalda sizin rəqibləriniz Fatimə Allahverdiyeva, Gədəbəyli əlaçımız. 19 xalla, təbriklər Fatimə. Və Ağcabədi əlaçısı Ayxan Hüseynli 18 xalla, o da finaldadır. Təbriklər Ayxan. Digər 3 iştirakçılı isə təəssüflər olsun ki, sağollaşmalıyıq. Ülvi İbadov, alqışlayırıq sizi. Balakənar salamlar buradan. Ülvi, sizi burada yenidən görməyə çox şad idim. Turqut Babalını biz alqışlayırıq ürəkdən. Axsuya salamlar. Turqut, nə yaxşı ki gəldiniz, tanış olduq. Və Elcan Sarıyevi biz ürəkdən alqışlayırıq, Ağdam məktəblisini. Həmçinin biz sizin valideynlərinizə, atanızı xüsusilə salamlayırıq. Ekran qarşısında baxır bizə. Emin müəllim, o da 2-ci Qarabağ müharibəsi iştirakçısıdır. Təşəkkür edirik ona və bütün qazilərimizə, bütün əskərlərimizə, hərbçilərimizə. Əziz dostlar, bütün işlərinizdə sizə uğurlar arzu edirik. Digər 3 iştirakçımızla isə biz bir neçə dəqiqədən sonra finalda görüşəcəyik. Əlaçı verilişinin finalındayıq. Bugünkü finalın iştirakçıları Qorqud Sadıqov, Fatimə Allahverdiyeva, Ayxan Hüseynli. Onlardan yalnız biri finalda qalib gəlib mövsümün finalına çıxacaq. Finalın sadə qaydaları var. Mən sualları verirəm. Və kim qarşısındakı düyməni birinci sıxsa, o da cavab hüququ əldə edir. Düzgün cavab xal qazandırır. Səhv cavab versəz, növbəti suala cavab vermək hüququnu itirirsiniz. 6 xalı ilk qazanan məktəbli qalibdir. Beləliklə, başlayırıq. Düşünürəm ki, çox maraqlı bir final olacaq. Birinci sual səslənir. Uğurlar sizə, dostlar. Onun 3 misli 6... Ayxan? 5. 5 dediniz. Onun 3 misli 6-nın neçə mislidir? Bəli, cavab 5-dir. Tamamilə doğrudur. Davam edirik, sual səslənir. Paxlalı bitkilərin çiçəklərində adətən neçə ləçək olur? Ayxan? 5. Ayxan? 5. Bəli, bu doğru cavabdır, 5. Davam edirik, sual səslənir. Düz xətt üzərində nöqtənin vəziyyətini müəyyən etmək üçün neçə koordinatı bilmək lazımdır? Ayxan? 2. Xeyr, bu səhv cavabdır, düzgün cavab olmalıydı, 1. Cəmi 1 koordinatı, bəli. Ayxan, növbəti suala cavab vermək hüququnu itirirsiniz. Sual səslənir Fatimə və Qorqud üçün. Orbitallardakı spinlər eyni, yoxsa əks istiqamətli olmalıdır? Qorqud? Əks.
Bəli, bu doğru cavabdır. Əks istiqamətli. Davam edirik, sual səslənir. Böyük Britaniyanın bayrağında neçə rəng var? Ayxan? 3. Bəli, 3. Mavi, qırmızı və ağ. Bəli. Növbəti sual səslənir. Onu neçə faiz azaltsaq, 8 olar. Ayxan? Ayxan? 20. Bəli, bu düzgün cavabdır, 20 faiz. Növbəti sual səslənir. Yumurtadan çıxdıqda lələksiz göz qapaqları Fatimə? Ətçəbala. Ətçəbalı dediniz. Gəlin sualı dinləyək, bir qədər uzun sualdır. Yumurtadan çıxdıqda lələksiz göz qapaqları bağlı olan quşlar inkişaf tipinə görə necə quşlardır? Ətçəbalalar, bəli, ətçəbalalılar. Növbəti sual səslənir. 395-1453-cü illərdə hansı dövlət? Qorqud? Bizans. Bizans dediniz, qəbul olundu cavab, görək düzgündür yoxsa yox. 395-1453-cü illərdə hansı dövlət mövcud olmuşdu? Bəli, Bizans, tamamilə doğrudur. Növbəti sual səslənir. Amudərya çayı hansı dağlardan başlayır? Qorqud? Pamir. Bəli, bu doğru cavabdır. Bravo, bravo Qorqud. Ardı-ardından iki doğru cavab, düzgün cavab. Davam edirik, növbəti sual səslənir. Böyük Ümidlər romanının müəllifi Charles Dickens-dir, yoxsa Jules Verne? Ayxan? Charles Dickens. Bəli, Charles Dickens, tamamilə doğrudur. Növbəti sual səslənir. Görək, Tovuz Ağcabədi yoxsa Gədəbəy? Yazmaram feilin zamanı hansıdır? Fatimə? Gələcək. Bəli, gələcək zaman, tamamilə doğrudur. Növbəti sual səslənir. Düz bucaqlı üç bucağın ən böyük Qorqud? 90 dərəcə. 90 dediniz, 90 dərəcə. Düz bucaqlı üç bucağın ən böyük bucağı neçə dərəcədir? 90! Bravo! Yavaş-yavaş gəlib çatırsınız Ayxana, cəmi bir addım ayırır sizə ondan. Növbəti sual səslənir. Cismi saat əqrəbi istiqamətində fırladan qüvvə momentinin işarəsi necə qəbul olunub? Qorqud? Mənfi. Mənfi! Gəldi çatdı Ayxana! Qorqud gəldi çatdı Ayxana! 5-5. Fatimədə 2. Fatimə ola bilər ki, gəlib çatdı oğlanlara. Həyəcanla növbəti sualı gözləyirəm. Sual səslənir. Dəmir birləşmələrdə ən azı... 2. Ayxan Hüseynli cavab verir. 2. 2 dediniz. Dəmir birləşmələrdə ən azı neçə valentli olur? Dəftərinizi, gündəliyinizi verin, mən sizə 5 yazım. Əlaçısı siz 2! Bəli! Mən təsəvvür eləyirəm Ağcabədi və əsasən Salman Bəyli kəndi necə sevinir? Məktəbiniz necə sevinir? Doğmalarınız, ailəniz, dostlarınız necə sevinir? Bravo deyirik. Ayxan Hüseynlini biz alqışlayırıq. Bu diplom Ayxanındır. Bravo Ayxan. Təbii ki, bugün 12 iştirakçının hamısı
finala çatmak istəyirdi və qalib olmaq istəyirdi. Amma Ayxan, sizdə bu daha çox hiss olunurdu. Sadəcə emosional insansınız deyə. Bəli. Siz bunu gizlədə bilmirdiniz, heç istəmirdiniz sizi gizlətməyə. Bu da gözəldir təbii ki. Hazırlaşın, birazdan ürək sözlərinizi deyəcəksiniz. Eyni zamanda siz də bizimlə birlikdə, tamaşaçılarla birlikdə rəqib dostlarınızı alqışlayacaqsınız. Qorqud Sadıqov çox güclü oyunçudur, biz onu alqışlayırıq. Tovuza salamlar buradan. Bravo, Qorqud deyirik. Fatimə, Fatiməni biz alqışlayırıq, Allah verdiyi bana. Gədəb bəyə salamlar. Fatimə, özü də gözəldir, əla da oynayır və belə kitabları da oxuyur, yəni hər tərəflə alqışlayırıq sizi, Fatimə. Və əsas alqışlar təbii ki, Ayxanın da indi ürək sözlərini desin, sonra ürəkdən alqışlayacaq. Buyurun. Çox həyəcanlıyam hal-hazırda və çox sevinçliyəm. Özümə güvənim vardı, düşünürdüm ki, bu diplomu qazana biləcəm. Amma yenə də gümanlarım, şübhələrim vardı. Çünki çox güclü yarışmacılarla bugün oynayırdı. Hamısını təbrik eləyirəm. Finala kimi mənə gəlib 5-5 qalmaq çox çətin bir şeydi. Bundan əlavə demək istəyirəm ki, bu fürsəti yaratdığınız üçün çox təşəkkür edirəm sizlərə, Elm və Təhsil Nazirliyinə. Çox həyəcanlıyam, tam danışa bilmirəm, bağışlayın. Bu qədər. Necə qeyd edəcəksiniz qələbəni və bu diplomu? Məni bura yollayarkən Ağcabədə kəndimdən hər kəs, bütün müəllimlərim, bütün qohumlarım, tanışlarım mənə deyirdi ki, Ayxan, sən qalib ola bilərsən, sən bunu bacararsan. Mən də onların köməyi ilə bilir, onların mənə verdiyi dəstəklə bugün buradayam və bu dəstək sayəsində mən bu diplomu qazanmışam. Onlara çox təşəkkür edirəm. Qaydanda da, Ağcabədiyə qaydanda da onlarla bərabər inşallah superfinal qələbə ilə bitirib, inşallah onu qeyd edəyərik, bunu demək istəyirəm. Mən bunu mütləq şəkildə qeyd etməliyəm ki, əlaçıya hazırlaşanda, seçim turları keçiriləndə Ayxan Hüseyinlinin nəticəsi ən gözəl nəticələrdən biri idi. Məhz seçim turunda 50-dən 49-un səhv etmirəmsə siz toplamışdınız. Bravo, alqışlayırıq! Bravo! Qoşuluram sizin sözlərinizə. Bitirdiniz, eləmi? Bəli, bəli. Mən də təşəkkür edirəm hamıya. Mən Ayxanın müəllimlərinə, yaxınlarına, doğmalarına təşəkkür edirəm. Ümumiyyətlə, bütün Azərbaycan müəllimlərinə, valideynlərinə, zalda əyləşən tamaşaçılarımıza təşəkkür etmək istəyirik ki, belə qəşə emosiyalarınız var idi, alqışlar səslənirdi veriliş boyu. Təbii ki, hər zaman olduğu kimi Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinə də təşəkkür edirik, hər zaman bizə dəstəkdir. Televiziya tamaşaçılarımıza ki, ictimai televiziyada hər həftə əlaçıya baxırlar və indi biz kameraya onlara əl eləyirik birlikdə. Düz bir həftədən sonra növbəti əlaçı ictimai televiziyada olacaq. Hələlik!